İlk öncə ümumili lider Heydər Əliyevin abidəsi önünə gül dəstələri düzülüb, xatirəsi ehtiramla yad edilib. Daha sonra keçirilən görüşdə son dövrlər Oğuzda görülən işlər, həyata keçirilən layihələr barədə məlumat verilib. Komitə sədri bildirib ki, qeyri-neft sektorunun inkişafı üçün torpaqlardan səmərəli istifadə edilməli, ixrac yönümlü məhsulların istehsalına diqqət artırılmalıdır. Aşağı faizlə uzunmüddətli kreditlərin verilməsi bu sahələrin perspektivini stimullaşdırır. Oğuzun iqtisadi potensialına toxunan komitə sədri rayonun böyük resurslarının, infrastrukturunun olduğunu qeyd edib. Görüşümüzdə üç əsas biz məsələ vurguladıq. Bu, cənab prezidentin müəyyən elədiyi konsepsiyanın tələblərinə uyğundur. Bu, əsasən, birinci, sahibkarlığın inkişafı ilə bağlıdır. İkinci əsas məsələ, dövlət büdcəsinin xərc və gəlirlər sisteminin yenidən baxış sistemidir. Və üçüncü, daha mühüm bir məsələ isə məmur-vətəndaş münasibətləridir. Bu münasibətlər sağlam şəkildə qurulmalıdır. Bu potensialdan səmərəli istifadə edilməli, taxılçılıq və aqrar sektorun, turizmin, həmçinin digər sahələrdə də əsaslı irəliləyişə nail olunmalıdır. Bütün bunlarsa yüzlərlə yeni iş yerləri deməkdir. Görüşdə həmçinin bir sıra təkliflər də səsləndirilib. Qaldırılan problemlərin bir qismi yerindəcə həll olunub, bəziləri ilə bağlı müvafiq struktur rəhbərlərinə tapşırıqlar verilib. Çıxış edən ictimaiyyət nümayəndələri göstərilən diqqət və qayğıya görə dövlətimizin başçısına minnətdarlıqlarını bildiriblər. Belə tədbirlər nəticəsində əhali məlumatlandırır və özləri həmin müəssisələrə, icra orqanlarına müraciət edirlər. İnsanlar fikirləşirlər ki, məsələn, özlərində əvvəllər fikirləşirlərdi ki, biz dövlətdən qayğısız qıraqda kənarda qalmışıq bir o kəndli kimi. Ancaq bugünkü bu görüşlərdən sonra onlar özlərində ruh yüksəkliyi yaradır ki, onlar məhsuldarlıq artımında, məhsul istehsalının artımında daha da fəal çalışmağa, işləməyə zövq edir. Gülgəz Mustafayeva, İlham Əhmədov, Sərxan Məmmədov, Oğuz.